Siz bu verilişe bakarken biz sizin her ikinizi koruyoruz. Kastrol Magnatec verilişin baş sponsorudur. Kastrol, yağdan daha üstün. Avtograf programının resmi taraftarı Radius Teker Merkezi'dir. Hoş gördük, Avtograf efirdədir. Birinci Avropa oyunlarının startına 5 gün qaldı. Oyunlarda iştirak edəcək idmançıların və onlara dəstək verəcək azərkeşlərin Bakıya axını artıq göz qarşısındadır. Oyun zolaqları adlandırdığımız yol hissələrində qonaqları lazım olan yerlərə daşıyan müasir nəqliyyat vasitələrini yəqin ki, hamı görür. Peşəkar avtomobil proqramı olaraq Avtograf bu avtobuslarla yaxından tanış olmaya bilməz. Almanya avtobusları bütün dünyada məşhurdur. Əslində, Neaplan MAN korporasiyasının premium brendidir. Neaplan avtobusları Almanyanın avtobus bazarının 3-də 1-inə, Avropa bazarının isə 10-da 1-inə sahibdir. Bu da təbiidir. Cazibədar dizayn, Alman keyfiyyəti, innovasyon texnologiyalar, yüksək təhlükəsizlik və ekoloji göstəricilər. Bu firmanın ilk avtobusları hələ 1935-ci ildə işıq üzü görmüşdü. Lakin sonra müharibə illəri inkişafa mani oldu. 1951-ci ildə kompaniya rəhbəri Gottlieb Auwerter mükəmməl daşıyıcı kuzov icad etdi. 1953-cü ildə isə avtobusların üstündə ilk dəfə olaraq Neaplan yazısı göründü. O illər üçün ramasız aparıcı kuzov, motorun arxa hissədə yerləşməsi və pneumatik askı hələ görünməmiş texnologiyalar idi. Turist avtobusları bazarına Neaplan 1964-cü ildə ilk dəfə 2 mərtəbəli Doğu Bas modeli ilə daxil oldu. Sonrakı illərdə Neaplan dəfələrlə yeniləndi, təkmilləşdi, gözəlləşdi. Ardıcıl olaraq ilin avtobusu, hətta min illiyin avtobusu kimi 6 dəfə mükafatlara layiq görüldü. Bugün istehsalçının şəhər avtobusları, şəhərdən kənar və turist avtobuslarından ibarət olduqca geniş model sırası var. Sujetimizin qəhrəmanı isə Neaplan Cityliner modelidir. Bu model müasir Avropa dizaynı ilə seçilir və sərnişinlərə yüksək səviyyəli komfort təklif edir. Cityliner o qədər də uzaq olmayan məsafələrə sərnişin daşımaq və yaxud şəhər gəzintiləri üçün ideal variantdır. O sanki hər tərəfə hədsiz görüntü açan mobil şüşə bənddir. Şüşələrin keyfiyyətli zavod üsulu ilə tonlaşması isə əlbəttə turistlərə zövq verəcək və gözlərini yormayacaq. Sürücünün iş yeri istirahət yerinə daha çox bənzəyir. Oturacaq, cihazlar paneli, ergonomika, hər şey elə səviyyədədir ki, mən etiraf etməliyəm, onu idarə etməkdən doymaq bilmirdim. Amma bu haqda bir qədər sonra. Sərnişinlərin rahatlığından danışaq. Geniş işıqlı salon, panoram pəncərələr, rahat kreslolar, həssas mikroiqlim və kondisioner sistemi, yüksək texnologiyalı multimedia, bütün bunlar sərnişinləri tez yerlərini tutmağa dəvət edir. Orta keçiddə hündürlük imkan verir ki, əyilmədən rahat yerinə keçə biləsən. Salonda müxtəlif əşyalar üçün külli miqdarda qutular və yeşiklər nəzərdə tutulub. Neaplan geniş mühərriklər qamması ilə istehsal olunan avtobusdur. Bizim qonağımız isə 421 at güclü dizel motoru ilə hərəkətə gəlir. O yüksək texnologiyalıdır və olduqca qənaətçildir. Həm də artıq Avro 6 ekoloji normalarına cavab verir. Azərbaycanda Neaplan avtobuslarının texniki xidməti ilə rəsmi MAN servisi məşğul olur. Birinci Avropa oyunlarının əsas nəqliyyat vasitələrinin Neaplan avtobusları son dərəcə etibarlı və mükəmməl texnikalardır. MAN Truck Bus-un Azərbaycanda rəsmi nümayəndəsi olaraq texniki servis mərkəzimiz bu avtobuslara texniki xidmət göstərir. Avropa oyunlarının avtobus mərkəzlərində xüsusi trening keçmiş mütəxəssislərimiz tərəfindən sütkə ərzində texniki növbəsilik həyata keçirilir. Əmələ gələcək hər hansı bir problemləri dərhal yerindəcə həll olunur. Əgər hər hansı bir əsaslı təmirə ehtiyac olarsa, MAN servisimiz özəl olaraq xüsusi alətlər, avadanlıqlar və ehtiyac sərlərinə təmin olunmuşdur. Fürsətdən istifadə edərək MAN servisin kollektivi adından 1-ci Avropa oyunlarında Azərbaycan idmançılarına uğurlar arzulayır.
bu avtobusları istehsal edən MAN kampaniyası 100 illiyini qeyd etdi. Bu brend artıq innovasiyonluq, etibarlıq, rahatlıq və təhlükəsizlik anlayışlarının sinoniminə çevrilib. O ki, qaldı idarələnməyə, Neaplanın manevrliyi, geriyə dönmə radiusu heyrətləndirməyə bilməz. Ümumiyyətlə, 13 metr uzunluğu olan nəhəngi idarə etmək olduqca asandır. Sürət qutusunun selektoru yoxdur, əvəzində dairəvi dəstəyə fırladıb istənilən rejimi seçirsən. Sükan yüngül və ələ yatan, yan güzgülər informativdir. Neaplan həm də innovativ təhlükəsizlik sistemləri ilə təhciz olunub. Avropada Neaplan City Lineri turistlər üçün limuzin adlandırırlar. Bax elə bu limuzin ilk Avropa oyunlarının iştirakçı və qonaqlarına Azərbaycanı gəzdirəcək. Ona bir tərəfdən əsl şəhər avtomobili, digər tərəfdən isə aktiv istirahət avtomobili deyirlər. İstənilən halda Hyundai iX35 zənnimcə bir yerdə qərarlaşmağı bacarmayan, sevməyən, daim hərəkətdə olmağı sevən gənclər üçün əvəzsiz variantdır. Sujetin sonunda gənc qonağımız da olacaq. O bu avtomobili test edib rəyini söyləyəcək. Bu haqda biraz sonra. Hələlik isə gəlin iX35-in eksteryeri, salonu və təchizatı ilə tanış olaq. Ümumiyyətlə, crossoverlərin populyarlığının getdikcə artması faktını artıq heç kim dana bilməz. Bugünkü qəhrəmanımız isə məhz bu segmentin parlaq nümayəndələrindəndir. Hyundai iX35 son facelift əməliyyatlarından sonra daha da yaraşıqlı və idman sayağı görkəmə sahib oldu. Dərhal qeyd edək ki, eksteryerdə bilərəkdən düz xətlərdən tamamilə imtina edilib. Bunun sayəsində yandan baxanda aerodinamik dizayn diqqəti cəlb edir. Modelin olduqca dinamik profili var, sanki daim irəli sıçramağa can atır. Qabaq tərəfdən isə onun obrazında hətta aqressiv cizgilər də görmək olar. Yeni 6 bucaqlı radiator toru burada mərkəzi elementdir. 18 düymlü yeni dizaynlı yüngül lehimli disklər də əlbəttə iX35-ə əlavə yaraşıq verir. Yeni dizaynlı işıq texnikasını qeyd etmək lazımdır. Qabaqda LED işıqlar, arxada LED stoplar peyda olub və əlbəttə 6 yeni rəngdən ibarət palitranı vurğulamaq mütləq lazımdır. Onların adları da maraqlıdır, özləri də. Fikir verin, düm ağ, mistik beş, səhər səması. Kobalt, şokolad musu və narinci yaxşı olardı ki, Hyundai iX35-in ünvanlandığı gənclər stereotiplərə yox deyib rəngli avtomobillərə üstünlük versinlər. Yetər ki, küçələrimizdə ağ-qara kinoya baxdıq. Həyat gözəl və rəngarəngdir. Amma öz aramızdır, avtomobil nə qədər gözəl olursa olsun, bu gözəllik ətrafdakılar üçündür. Çünki onun sahibi vaxtının çox hissəsini sükan arxasında keçirir və deməli salonun rahatlığı və praktikliyi onun üçün daha önəmlidir. Hyundai iX35-in salonunda bu baxımdan ən xırda detallara belə ciddi diqqət yetirilib. Burada hökmranlıq edən idman əhval-ruhiyyəsi, müasir multimedia sistemi, aktiv həyatı, dostlarla ünsiyyəti sevən insanların ürəyincə olacaq. Bəli, iş günlərində şəhər ritminə uyğun performans nümayiş etdirən avtomobil, istirahət günlərində gənc ailəni, yaxud sadiq dostları asfaltdan kənarda yerləşən səfalı təbiət güşələrinə də aparmaqdan çəkinməyəcək. Transmissiyada yolsuzluq üçün 4 VD tam ötürücü sisteminin kilidlənmə imkanı da nəzərdə tutulub. Marşrutu izləmək üçünsə Azərbaycanı tanıyan naviqasiya sistemi Hyundai avtomobillərinin təchizatına daxildir. Səyahət zamanı panoram dam örtüyü sərnişinləri təbiətə daha da yaxın edəcək. Mükəmməl audio sistem isə bütün daşıyıcılardan musiqi translyasiya edərək səyahət xatirələrini daha da dərinləşdirəcək. Hyundai iX35-in təchizatına start-stop düyməsi, 6 hava yastığı, təhlükəsizlik işıqları, qabaq və arxa parklanma radarları, arxa görüntü kamerası, 7 düymlü yeni monitor, qızdırılan oturacaqlar, klimat kontrol və s. daxildir. Salon olduqca innovativdir, burada hətta stəkan yerləri də işıqlanır. Bütün bunların müqabilində rəsmi dilerin yeni kampaniya çərçivəsində təklif etdiyi qiymətlər inanılmaz olsa da 20.200 manatdan başlanır. Və söz verdiyim kimi bizim gənc qonağımız artıq bizimlədir. Kimdir bizim qonağımız? Bildiyiniz kimi Hyundai futbol üzrə Azərbaycan Milli Yığmasının rəsmi tərəfdaşıdır və elə bizim də qonağımız Azərbaycan Milli Yığmasının üzvü Əfran İsmayılovdur. Xoş gəlmisiniz, salam. Salam. Əfran, deyin bizə, sizin zənninizcə gənclər üçün avtomobil, gənc insan üçün, aktiv insan üçün avtomobil necə olmalı? Yəni kimsə uzun, ağır limuzin xoşlayır, kimsə sambalı sedan xoşlayır. Sizcə gənc insanın avtomobili necə olmalıdır? Məncə gənc insan avtomobili həm dinamik olmalıdır, həm kompakt olmalıdır, həm qanaətçil olmalıdır, həm şəhərdə, həm şəhərdən kənarda. Ona görə bir sözə crossover olsa daha məsələdir. Elə siz sadaladığınız bütün bu xasiyyət bizim testimizin qəhrəmanı Hyundai iX35-də var. Gəlin belə edək, siz hazırda sükan arxasına əyləşirsiniz, avtomobili idarə edirsiniz, hərəkətdə yoxlayırsınız və sonra təəssüratları bizimlə bölüşürsünüz. Yoxlayaq mı? Problem deyil.
qonağımız hərəkətdə olarkən qeyd edək ki, avtomobil hərəkətə 2.4 litrə cimli 166 at güclü motorla və 6 pilləli avtomat sürətlər qutusu ilə hərəkətə gəlir. Saatda 100 km sürətini bu Hyundai iX35 10 saniyə toplayır. Maksimal sürət saatda 185 km-dir. Təəssüratları bölüşək. Gəl sürücü yerindən başlayaq. Oturacaq nə dərəcədə rahatdır? Tənzimlənməsi, sükan, oturacaq. Razısınızmı? Hər şeydən razı qaldım. Doğrudan da yəni tənzimləsi rahat, yəni gedişi, gəlişi rahat. Doğrudan da yəni hər şeydən razı qaldım. Sükandan da, oturacaqdan da. Gəl dinamikasından danışaq. Yerindən start götürməsi. Kifayət qədər hər halda gənclər belə deyək, yerindən sərt tərpənməyi xoşlayırlar. Yerindən tərpənməsi dinamikası qane etdimi? Qane etdi, bəli. Oradan yəni startı ayağınızı qaza basan kimi yerindən götürmək yaxşıdır. Yerindən götürmək yaxşıdır. Döngələrdə sükanın özünü aparması, avtomobilin özünü aparması. Sizin sözünüzə dürüst mü baxdı, yaxud hardasa deyək ki, sözdən çıxmaq istədi? Yox, hamısı sözümə baxdı oradan da. Yəni hər şey qaydasındadır. Döngələrdə rahat istifadə elədim. Razı qaldım. Bu avtomobildə parklanma radarları, texniki təhlükəsizlik sistemləri, hətta Azərbaycan dilində Azərbaycanın naviqasiya sisteminə qədər, yəni bütün rayonları tanıyır, bütün küçələri tanıyır. Yəqin ki, gələcəkdə istifadə edəcəksiniz. Ümumiyyətlə istəyərdim deyəsiz, gənc avtomobilçilərə nə arzulayırsınız? Yəni söhbət burada gedəcək sürücülük mədəniyyətindən. Gənc avtomobilçilər həqiqətən yəni sürət daşımamalıdır. Mən birinci baxmayaraq ki avtomobildə oradan da qaza basa da dediyiniz kimi sürət artırır, amma istəmirəm ki sürət artsın, çünki hər bir sürət insanı ölümə aparır. Onun üçün ən birinci məsələn vacib şey istədiyim budur ki, yəni heç vaxt sürət daşmayaq. Yəni nə qoyublar, nə dərəcədə qanuna uyğundur, o dərəcədə 10 dərəcədə gedək. Yəni nə qədər belə olsa həqiqətən avariya vəziyyətləri az olacaq, ölümlər də az olacaq. Yəni mən də bu şeyləri daha çox sevinirəm ki. Yəni yolda salamatçılıq olsun. Demək sürət həddini aşmayaq, kəmərlərdən istifadə edək və sürücülər bir-birinə hörmətlə yanaşsınlar. Hansız mənzərə? Əla. Təşəkkür edirik sizə. Radius avtomobil təkərlərinin satışı və təkər xidmətləri üzrə ixtisaslaşan peşəkar təkər mərkəzidir. Avtomobilinizin təkərləri ilə bağlı ağlınıza gələ biləcək bütün xidmətləri bu mərkəzdə həyata keçirə bilərsiniz. Avtomobilinizlə radiusa gələrkən ilk öncə sizi gülərüz personal qarşılayır, arzularınızı öyrənir. Peşəkarlardan ibarət satış məsləhətçiləri sizin və avtomobilinizin tələblərinə uyğun təkərlərin seçilməsində sizə köməklik edir. Radius minik avtomobilləri üçün ən məşhur 14 təkər brendinə məxsus olan 300-ə yaxın ölçüdə həm yay, həm də qış təkərləri təklif edir. Təkər seçimi başa çatdıqda sizə çoxsaylı təkər xidmətləri də təklif olunur. Qərarınızı verdikdən və avtomobilinizi mütəxəssislərə təhvil verdikdən sonra müştərilər üçün gözləmə otağında İtalyan qəhvəsi sizi gözləyəcək. Radiusun 42 nəfərlik peşəkar komandası Azərbaycanlı avtomobil sahiblərinə ən yüksək Almaniya standartlarına uyğun olan xidmətlər göstərmək üçün bütün səyləri ilə çalışırlar. Avtomobilinizə isə indiyə qədər rastlaşmadığınız peşəkar texniki xidmət göstərilir.
İnanmak çətin olsa da, radiusda təklif olunan mallar və göstərilən bütün xidmətlər hamını qane edə biləcək çox sərfəli qiymətlərədir. Radius Təkər Mərkəzinin ünvanı Mikayıl Müşfiq küçəsi 2A, telefon 012-502-0444. Radius, avtomobil təkər mərkəzi. Bir neçə dəqiqədən sonra Kastrol motor yağları və baş partnyorluğu ilə avtoqraf proqramı davam edəcək. Great Wall avtomobilləri ilə tanışlığımızı davam etdiririk. Siz daim diqqət mərkəzində olmağı xoşlayırsınızmı? O zaman Great Wall Haval E2 sizin seçiminizdir. Bu avtomobillə sizi hər dayanacaqda, hər svetoforda sorğu suala tutacaqlar. Səbəbi onun qeyri-adi, orijinal dizaynıdır. Bir tərəfdən onun kuba bənzər formaları avtobusu xatırladır. Digər tərəfdən ciddi off-road avtomobillərinin cizgilərinə də rast gəlirsən. Yəqin yalnız avtomobil tarixinin təcrübəli biliciləri xatırlayırlar ki, vaxtilə Toyota'nın BB adlı modeli var idi. Bax, Haval E2-nin ilk nəsli hardasa həmən üslubun əks sədası idi. Lakin çox keçmədi Çinlilər modeli yenilədilər. Onun siması tam dəyişdi, kuzov daha da relyefli oldu. Dörd tərəfdən asma detallar onu tuning olunmuş avtomobillərə bənzətdi. Bu artıq M2-nin öz üslubu, öz xarakteridir. Avtomobilin interyeri də orijinal dizayn konsepsiyası ilə seçilir. Geniş salon, iri pəncərələr sərnişinləri təbiətə daha yaxın edir. Bu avtomobilin salonunda ətrafa sanki 3D effektli eynəklə baxırsan. Sürücü isə demək olar ki, şaquli qabaq şüşədən görüntülər alaraq avtomobili zövqlə idarə edəcək. Salonda müxtəlif əşyalar üçün saysız-hesabsız yeşiklər, rəflər var. Sərnişinlərin rahat səyahətinə yüksək effektli kondisioner CD-MP3 oxudan audio sistem də xidmət edəcək. Sistemə siqnalı AUX-portdan da vermək mümkündür. Great Wall Haval M2 1.5 litr həcmli mühərriklə hərəkətə gəlir. Onun 105 at gücü var. Yanacaq sərfiyyatı 100 km 6.5 litr təşkil edir. Əlbəttə bu avtomobil sürət yarışları üçün nəzərdə tutulmayıb, lakin şasidə yetərli dinamika, torpaq yolda isə inamlı hərəkət qabiliyyətinə malikdir. 160 mm-lik clearance isə onu əsl crossover-ə çevirir. Yeri gəlmişkən, istehsalçı M2-ni elə crossover kimi də mövqeləyir. Great Wall Haval M4-ün eksteryeri xoş təəssürat oyadır. Doğrudur, kimsə onu kiçildirmiş Volkswagen Tiguan'a, kimsə arxa tərəfdən hətta Mini-yə bənzədir. Lakin hamı bir fikirlə razılaşır ki, yaraşıqlı avtomobildir. Haval M4-ün interyeri də maraqlı üslubda tərtib olunub. Maraqlıdır ki, burada bir çox düyməcikləri, idarə orqanlarını Toyota-lar ilə müqayisə edirlər. İstənilən halda keyfiyyətli plastik və səliqəli yığım göz qabağındadır. Cihazlar paneli də zövqlə işlənilib və informasiya almaq baxımından əlverişlidir. Haval M4-də artıq tanış olduğumuz 105 at güclü mühərriklə təchiz olunur. Bu, sakit təbiətli elastik mühərrikdir, lakin lazım gəldikdə dinamikadan da məhrum deyil. İstənilən halda Haval M4 əlbəttə ilk növbədə manevrli şəhər sakinidir. Xatırladıram ki, Great Wall Azərbaycan müştərilərə olduqca sərfəli satış şərtləri təklif edir. Cəmi 10% ilkin ödəniş, qalan məbləğ 36 aya bölünür və heç bir faiz əlavə xərc olmadan avtomobili əldə edirsiniz. Üstəgəl elə 36 aylıq sığorta xərcləri hədiyyə. Avtoqrafın model sırasında yeni Ford Kuga'dır. Bu modelin premierası zamanı Ford Avropanın rəhbəri belə demişdi. Ford əla off-roaderlər istehsal edən kampaniyadır. Biz istəmirik ki, insanlar bunu unutsunlar.
bu sözler elə bizim bazar üçün də aktualdır. Fikir versək, son zamanlar alıcılar daha çox Ford'un Focus və Mondeo modelləri ilə maraqlanır. Doğrudur, iri Explorer və Avantgarde eksteriyerli Edge-i də diqqətsiz qoymurlar. Lakin daha kiçik SUV-lər segmentində uğur qazanmaq üçün Ford'a tutarlı bir argument gərək idi. Yeni Ford Kuga məhz belə argument oldu. Yeri gəlmişkən, Ford marketoloqları belə hesab edirlər ki, bütün dünyada Kuga'nın ən potensial alıcıları elə Focus'un bir qədər yaşlaşmış sahibləri olmalıdırlar. Yəni, ailə qurub, valideyn olub, bağ alandan sonra onlar mütləq crossover barədə düşünəcək. Kuga isə Focus'a ən yaxın qohumdur, hətta bənzərlikləri də var. Kuga'nın ikinci nəsli xarici görkəmini tam dəyişdi və bütün dünyada eyni adla təklif olunmağa başladı. Onu daha agresiv edən, qıyılmış yırtıcı gözlərini xatırladan ensiz yaraşıqlı faralar, kiçilmiş radiator toru, sürətli yan cizgilərdir. Maraqlıdır ki, daha dinamik görkəm almış Kuga eyni zamanda ölçülərini böyüdüb. O, əvvəlkindən 4 mm enli və 81 mm uzundur. Avtomobilin çəkisi buna baxmayaraq artmayıb, əvvəlki səviyyədə qalıb. Ford Kuga'nın salonu tərtibatına görə hardasa minivan təsiratı oyadır. Yəqin torpedanın bir qədər irəli meyilli olmasındandır. Hər halda SUV avtomobilində minivan genişliyi sevindirməyə bilməz. O ki, qaldı dizayn məsələsinə, burada Ford Focus'dan tanış olan çoxsaylı sınıq xətlər dairəvi formalara rast gəlmək olar. Qabaq oturacaqlarda əyləşərkən özünü biznes sedan kreslasında hiss edirsən və əlbəttə olduqca rahat və ekonomik sükan qeyd olunmalıdır. Avtomobilin təchizatına daxil olan bəzi sistemlərə diqqət yetirək. Ford Sync sistemi səs komandaları vasitəsilə salondakı musiqini tənzimləmək, simsiz telefondan istifadə etmək imkanı yaradır. Ümumiyyətlə, bu avtomobildə ən son innovativ texnologiyalarla rastlaşırsan. Məsələn, tam ötürücülü intellektual sistem ani olaraq yol relyefinə və yol səthinin keyfiyyətinə uyğunlaşır və fırlanma anını oxlar arasında bölür. Active City Stop avtomatik dayanma sistemi şəhərdə aşağı sürətlə hərəkət zamanı diqqətsizlik üzündən baş verə biləcək toqquşmaların qarşısını alır. Aktiv parklama sistemi real olaraq işləyir və avtomobili parklayır. Daha bir sistem hərəkət zolağına nəzarət edir. Ən maraqlı opsiya isə bagajı əlsiz açmaq imkanıdır. Yəni, əgər əliniz doludursa, ayaqla avtomobilin arxa hissəsinə toxunmaq kifayətdir. Bagaj qapısı özü açılacaq, əlbəttə əgər elektron açar sizin cibinizdədirsə. Yeni Ford Kuga'nın mühərriki də yeni texnologiyaların daşıyıcısıdır. Birbaşa yanacaq çiləmə texnologiyası nəticəsində 1,16 litr həcmli turbomotorun potensialı 180 at gücünə, fırlanma anı 240 Nm çatdırılıb. Eyni zamanda yanacağa qənaət və CO2 tullantılarının minimum azalması da təmin olunub. Mütəxəssislər hərəkət zamanı səs izolyasiyasının yüksək səviyyəyə çatdırılmasını qeyd edirlər. Avtomobilin aerodinamik göstəriciləri daha optimal olub. Ford Kuga'nın hərəkət xarakteristikaları da hiss olunacaq dərəcədə dəyişib. İndi o yolda daha samballı, daha etibarlı crossover təsiratı bağışlayır. Asfalt yolun kələ kötürləri, eləcə də yüngül yolsuzluğun relyefi askı tərəfindən asanlıqla udulur, sərnişinlərin narahatlığına səbəb olmur. Dağ döngələrində kuzumun yana əyilmə meyili də xeyli azalır. Bir sözlə, mütəxəssislərin fikrincə, yeni Ford Kuga'nın əvvəlkindən daha populyar olması ehtimalı çox yüksəkdir. Avtomobil barədə ətraflı məlumat üçün rəsmi dealer salonlarına müraciət edə bilərsiniz. Castrol Magnatec verilişin baş sponsorudur. Avtomobili saxlayıb mühərriki söndürdükdə yağ kartera süzülür və soyuyur. Növbəti dəfə siz mühərriki işə saldıqda yağ yenidən dövran etməyə başlayacaq. Yağın lazımi temperatura qədər qızması üçün azı 20 dəqiqə vaxt lazımdır. Məhz bu dəqiqələr ərzində avtomobilin ən vacib detal və düyünləri müdafiəsiz qalır. Aşınma təhlükəsi ilə üzləşir. Bəli, aşınma prosesinin 90% mühərrikin isinmə dövrünə təsadüf edir. Lakin Castrol Magnatec yağının ağıllı molekulları mühərrikin sürtünən hissələrinə yapışaraq əlavə təbəqə yaradır və belə dəqiqələrdə aşınmanın qarşısını alır. Castrol Magnatec yağının yol testləri bir daha təsdiqlədi ki, bu yağ mühərrikin aşınmasını kəskin sürətdə azaldır. Castrol Magnatec sizin avtomobili start anından qoruyur. İkinci Dünya Müharibəsindən sonra Yaponiya sənayesi bərbad vəziyyətdə idi. Hər şeyi yenidən qurmaq lazım idi. Əlbəttə, belə durumda avtomobil istehsalatı barədə düşünmək mənasızdır və Yaponiya Amerikadan avtomobillər idxal edirdi. Lakin çox keçmədi, Koreya müharibəsi başlandı və Amerikanın özünə cəbhəyə yaxın bir məkanda
yüksək keçimli avtomobillər istehsalatı lazım oldu. Beləliklə, elə Amerika texnologiyaları ilə, yəni yeni Yaponiya avtomobillərinin istehsalatına start verildi. Bugünkü sujetimizin qəhrəmanı olan modelin tarixi demək olar ki, elə o andan başlayır. Qarşılayın, əfsanəvi Nissan Patrol. Bəli, 1951-ci ildə Patrol 4W60 modelindən başlayan bir avtomobilin 5 il sonra 70 illiyi qeyd olunacaq. İlk model doğrudan da Amerika analoguna elə bənziyirdi ki, xalq arasında ona Yapona Willis deyirdilər. Lakin illər ötdükcə, Nissan Patrol öz dizayn xəttini, öz texnologiyalarını, öz inkişaf yolunu tapdı və bütün dünyada sırf off-road həvəskarlarının sevimlisinə çevrildi. Onunla hər zaman Patrol xidmətində olmaq istəyənlərin sayı ildən ilə artırdı. Bugün biz Patrolun 7-ci nəslinin icmalını sizə təqdim edirik. Əlbəttə, bu Patrol artıq əvvəlki tank deyil. Tanklar 5-ci nəslə qədər istehsal olunurdu. Sonradan bazarın tələbatına cavab olaraq Patrol daha sivil, daha konfortlu oldu. Model premium segmentə yaxınlaşdı. Fanatlar üsyan etdi. Qaytarın bizim tankımızı. Amma daha iş işdən keçmişdi. Tankların dövrü keçmişdə qaldı. Lakin bu demək deyil ki, Patrol xəmirinə qənd tozu qataraq gülmə şəkərə döndü. Xeyr, avtomobilin eksteriyerində kifayət qədər güc, xarakter, brutallıq, hətta aqressiya da hiss olunur. Bəziləri onu Polad Qayaya, bəziləri dünyanın ən iri ayısı Grizzly-yə bənzədirlər. İstənilən halda əvvəllər olduğu kimi, elə bu gün də bu sözləri söyləmək olar. Nissan Patrol işi var. Restyling keçmiş Patrolun bəzi cizgiləri diqqəti ilk növbədə cəlb edir. Əlbəttə, iri bamperi ilk növbədə qeyd etmək lazımdır. Bu bamperə duman faraları və digər detallar inteqrasiya olunub. Maraqlıdır ki, radiator barmaqlığı vizual olaraq iki zonaya sanki ayrılıb. Yuxarı hissə qat-qat böyükdür və ona üfüqi istiqamətdə xromlu dirəklər əlavə olunub ki, bu da avtomobilə daha samballı görkəm verir. Mərkəz hissədə iri logo qürurla öz yerini tutub. İşıq texnikası xüsusi plastikdən hazırlanmış günbəzlərlə müdafiə olunur. Deyirlər, yandan baxanda Range Rover'i xatırladır. Şəxsən mən mübahisə edərdi. O ki, qaldı arxa hissəyə, bura sırf Yaponiya avtomobillərinin dəsti xəttidir. Şəxsən məndə bu salon gah da təəssüratı yaradır. Bəli, salonun tərtibatı, materialları, rəng palitrası, bahalı yaxda dəbdəbəsini xatırladır. Burada bej və qara rəngli dəri, natural ağac, yumşaq plastik, döşəmədəki kavralit, bütün bunlar elə atmosfer yaradır ki, yağmurlu havada salona daxil olarkən ayaqqabılarını çıxarmaq istəyirsən. Sürücü yerinin rahatlıq və funksionallığını ayrıca vurğulamaq lazımdır. İri suşan ələ rahat oturur. Bort kompüterin fəaliyyətini əks etdirən iri sensorla display göz oxşayır. Burada mükəmməl naviqasiya sistemi, ətrafa çoxsaylı kameralar, Bose Audio sistemi sizin xidmətinizdədir. 3 zonalı klimat kontrol isə salonda iqlimi tənzimləyir. Avtomobil 7 nəfərə rahat və təhlükəsiz səyahət təklif edir. Əlbəttə, belə avtomobillə tanış olarkən onun gücü və hərəkət xarakteristikaları ön plana keçir. 8 silindirli 5.6 litr həcmli mühərrik nəhəng patrolu quş kimi yüngül edir. Saatda 100 sürətini toplamaq üçün cəmi 6.6 saniyə gərəkdir. Maksimal sürəti isə elektronika süni olaraq saatda 210 km-də məhdudlaşdırır. Aktiv təhlükəsizlik sistemləri istənilən manevr zamanı avtomobili nəzarətdə saxlayıb, aşma təhlükəsindən qoruyur. Belə ki, hərəkətdən yalnız zövq alırsan. Yeni Nissan Patrol All-Mode 4x4 transmissiya ilə təchiz olunur. Gəlin bir etiraf edək. Klassik off-roadlarda rast gəlinən çoxsaylı rejimlər, qoşmalar, nə bilim, differensial bloklaşması, oxlar arası bloklaşma, aşağı sürət pillələr sırası, bütün bunları bilmək adi sürücüyə nə dərəcədə lazımdır? Müasir crossoverlərdə bundan hamı imtina edir. 3 rejim var: adi yol, yüngül yolsuzluq və off-road. Və salam. Son olaraq deməliyim ki, yeniliklər Patrolun istismar xarakteristikalarını daha da yüksək pilləyə qaldırıb. Bununla yanaşı, onun praktikliyinə, qənaətçiliyinə əslə ziyan dəymir. Güclü motor, 7 pilləli transmissiya, çoxsaylı köməkçi sistemlər. Əlbəttə, deyə bilərsiniz ki, bütün bunlar elə başqa crossoverlərdə də var. Amma bir faktı unutmayaq. Nissan bayraqdarı Patrol hər zaman xüsusi etibarlığı ilə seçilib. Avtomobil barədə ətraflı məlumatı rəsmi dealer salonundan əldə edə bilərsiniz. Can't give up if you wanna keep on to love.
Bununla avtomobillər aləminə bugünkü səyahətimiz sona çatır. Sizə tezliklə ən arzuladığınız avtomobilə sahib olmağı arzulayıram. Sizin Avtoqraf. Siz bu verilişə baxarkən biz sizin bərikinizi qoruyuruq. Castrol Magnatec verilişin baş sponsorudur. Castrol yağdan daha üstün.